Selamun aleyküm YouTube kanalımız izleyicileri. Bugün size yaşayışlı tam təmirli həyat evini təqdim edirəm. Deməli dostlar, evimiz 3 sot torpağın içindədir. Yaşayış sahəsi 100 kvadratdır. Yerdən kürsülüdür, qoşadaşdan tikilib. Evin sağına, soluna, hər tərəfinə keçmək olur. Həyətində əlavə olaraq 30 kvadrat obyekt də var. İstəsəz bunu obyekt, nə bilim, ev de eləyə bilərsiniz. Həyətində də hal-hazırda əkin əkilib, bir sözlə yaşayışlı evdir. Evimiz də yerdən kürsülüdür, qoşa daşla tikilib. Su, işıq, qaz daimidir, kombi sistemi var, internet xətti var. Özünə tikilən evdir. İndi daxil olaq evə, evi sizə göstərim. Bura evin qabağıdır, yəni balkon hissəsidir. Evin həyətində 3-4 maşın rahat yerləşir. Evin özü magistral yolla arası 50 metrdir. Magistral yola çox yaxındır. Bura evin koridorudur. Bura evin hamam tuvaletidir. Koridoru buradan da göstereyim size. Evin kapıları Rusya kapılarıdır. Temiz tahtadır. Bura evin birinci yatak otağıdır. Bura evin ikinci yataq otağıdır. Evin otaqlarının pəncərəsi heç biri divara baxmır. Yəni hava gəlib gedən yerdir. Deməli dostlar, ev 3 otaqdır, 2 yataq otağı, 1 zaldan ibarətdir. Mətbəxi göstərim sizə. Mətbəxdən sonra sizə zalı da göstereceğim. Burada evin mətbəxidir. Mətbəxdən balkona çıxmaq olur. Pəncərələr şəbəkədir. Panorama stildir. İndi isə daxil olaq zala. Burada evin zalıdır. Ev haqqında sizə məlumat verim. Ev Məhəmmədli qəsəbəsindədir. Magistral yolla arası 50 metrdir. 3 sotun içində 3 otaqlı tam təmirli həyət evidir. Qiyməti 75 min manatdır. Sənədi icranın sənədidir. Real alıcıya qiymətdə cüzi endirim olunacaq. Zalında pəncərələr şəbəkədir, panorama stildir.